Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycandan xarici ölkəyə qanunsuz pul köçürülməsi fəaliyyəti ilə məşğul olanlar 5 ilə dək həbs ediləcək. Redaktor az xəbər verir ki, bu Prezident İlham Əliyevin təsdiqlədiyi cinayət məcəlləsinə dəyişiklik edilməsi barədə qanunda əksini tapıb. Dəyişikliklə məcəlləyə yeni 206 birinci maddə əlavə edilib. Yeni maddəyə əsasən məcəllənin 206-cı maddəsində nəzərdə tutulmuş cinayətin əlamətləri olmadan Azərbaycan Respublikasına qanunsuz pul köçürülməsi fəaliyyəti ilə məşğul olma. Bu əməllər xeyli miqdarda törədildikdə cinayətin predmetinin dəyərinin 40% miqdarında cərimə və ya cinayətin predmetinin dəyərinin 40% miqdarında cərimə edilməklə 2 ilədək müddətə azadlığın məhdudlaşdırılması ilə cəzalandırılacaq.